karantin rejimi qaydalarının yumuşaldılmasının ilk həftəsi ab-hava müsbətdir, şəhərdə canlanma hiss olunur. Yəni, Bakı tədricən karantindən çıxmağa çalışır. Bir çox dükanların fəaliyyətinin bərpa olunmasına və SMS ilə icazənin də 2 saatdan 3 saata uzadılmasını nəzərə alsaq, insanlar şəhərə ən çox da ticaret obyektlərinin çox olduğu Targov adı ilə tanınan Nizami küçəsinə alış-veriş etmək üçün gəlirlər. İşdən çıxıb gəlirsiniz, bax. Aha, bəli, biz işləyirik, biz tip işçisiyik. Bugün birinci dəfə çıxmışıq. Mamı belə pis deyil. Alışverişə çıxmısın, yoxsa gəzintiyə? Yo, gəzintiyə. Bugün xeyir, belə gəzirəm, baxıram hələ ki. Görüm, harada nə indirimi var. Lazımlı bir şey, bəzi şeyləri almaq üçün. Alışveriş üçün də? Hə. Gəzmək üçün yanacaq? Yo, gəzmək, yo, banka. Banka gedib evə qayıdıram mən. Biraz da həm də ki, hava alaqda, yəni. İcazəsiz gəzintiyə çıxmısınız? Bəli. Qorxmursunuz, cərimə olunarsınız? Qorxsaydım, gəzməzdim də. Mağaza satıcıları isə bir aylıq fasilədən sonra işə çıxmalarını məmnunluqla qarşılayıblar. Bəli, yaxşıdır, şükür Allah. Çörək pulu çıxır, əsas odur. Evdə oturmaqdansa belə yaxşıdır. 2-3 nəfər də hələ ki, yəni təzə başlıqdır, belə deyil. Daha yaxşıdır, yəni evdə oturmaqdansa işləmək yaxşıdır. Müştəriniz var? Mənim var. Lakin unutmaq olmaz ki, virus təhlükəsi hələ bitməyib. Mütəxəssislər pandemiyanın hələ uzun müddət davam edə biləcəyini istisna etmirlər. Bu məqamda istər əhali, istərsə də sahibkarlar tələb edilən qaydalara riayət etməlidirlər. Çünki qaydalara riayət edilməsə, karantin qaydalarının yenidən sərtləşdirilməsi qaçılmaz olacaq. Minayə Zamanova, Zaur Hacıyev, Baku TV.